Zeki değişilmelere uygundur. Günler, haftalar, aylar, iller insan üzünün çizgilerinde çizilir. İnsanın üzü büyük kitabedir. Bu kitabını okusan Halid'in sirrinden agah olarsan. Güneşin hareket kuvveti, güneşin öz betnindedir. Evvel cisim yaranıp sonra cismin adı. İnsan cemi cisimlerin tezahürü ve Halid'in en güzel yaranmışıdır. Bulmuşam hakkı, helal hak söylerem. Hak menem, hak mendedir, hak söylerem. Helal hak! Ey bülbülü kutsi, ne giristar kafetsen, sındır kafesi, taze gülistan talep eyle. Kamil insan da günahsız geçinebilmez. O Hikmet sahibinin günahı neden ibaretti? Sevir. Hadici sevgi günah değil. Seven bahadır günah hakkında fikirleşirse demeli işleri çok iyi. Ehli ihtirasına galip gelen adam melek insan. İhtirasları ehline galip gelenler ise vehşidirler. İnsan müdam kamilleşir. Ehline ihtirasın vehdeti yaranır. Böyle bir insan tesadüfi ve müvekkati eğlencelere uymaz. Sevende bütün varlığıyla ve hemişelik sevir. Usta, en büyük günah nedir? Nadanlık. Usta, gazel isteyeyim. Aşık. Eşi kes lan! Çık git. Git mürşidine de ki, biz ver bir yollanlarımızı. Şair, sen kılıçlarını payla. Uşakları biz özümüz apararık elince kalasına. Bizim kılıncımız kan tökme için değil. Remzi kılıncdı. Tahtadandı. Eşhedü en la ilahe illallah. Bu ne o kadar cemal? Bir şey başa düşürsen? Diyesen başa düşürem. Teymurlanc benim atağızlı oğullarımı aparıp Semerkand'a. Karhanamı dağıtıp, yurdumu haraba koyup, ümidimi Fezil kıyamına bağlamıştım. Budu mu Fezil kıyamı? Fezil kıyamı beyinde olmalıdır, kara mı? Yüreğde, ruhda olmalıdır. Bunlar obalara, uluslara gidecekler. Meclisler geçirecekler. Özleri kimi yüksek ruhlu, ilimli insanlar getirecekler. Bugün için yok. Bunlar senin neve neticelerin için dövüşmelidirler. Ebedi... Aziz dostlar, mən istəyərdim ki, bu Nevadəddin Nəsimi ilə əlaqədar Aynis televiziyasında Dahilərin Divanı verilişində müzakirə olunan bəzi müddəaları istəyərdim ki, sizə təqdim eləyim. Bəli, o, daha, Aynim Əliyim, buyurun, Aydın Talıbzadə sənəşünaslıq namizədir, buyurun. Mən öncə hürufilik nədir? Aha. Və hürufilik hardan gəlir? Hardan gəlir? Buna nəyə qarşıdır və nəyin uğrundadır? Nəyin? Bax, bunu mən istədim izah edəyəm. Birinci, elmi ədəbiyyatda olan məlumatı verirəm mən. Buyurun, amma qısa. Hürufilik şiyə icmasıdır. Şiyə icmasıdır? Şiyə icmasıdır. Aha. Və bunun öndəri... Fəzlullah Astrabadidir. Yəni nəyini? Hürufiliğin paradigması qısa şəkildə nədən ibarətdir? Hürufilər deyirlər ki, Allahın təcəllası insandadır. Bizim burnumuz əlif, burun pərələri lam, gözlərimiz hadır. Allah sözü bizim üzümüzdə yazılıb. Bu birinci. İkinci. Söz yazılıb. Bəli, söz yazılıb. Yəni, həm də Allahın təcəllası məndədir. Mən bunu izah edəcəyəm. Biraz yaxına təcəllüs sözünü Azərbaycan. Yəni təcəssümü, təcəssüm. Onun görüntüsü, görünsün. Onun zühuru. İkinci çox mühüm, həmin paradigmanın çox mühüm bir məqamı. Bu məqam nədən ibarətdir? O deyir ki, hüruflər deyirlər. Kainat tükənməzdir. Kainatın sonu yoxdur. Və kainat silsilə üzrə
hərəkət edir. Yəni bir silsilə qutarır, o bir silsilə başlayır. Və hər silsilənin özünün adəmi var və axirəti var. Və üçüncü məqam ondan ibarətdir ki, sözlər ilahi məğz, Allahın məğzini, ilahi mahiyyəti özündə daşıyır. O ilahi enerjini özündə daşıyırlar. Gəlin bunu tarix haqqında unutmayaq. Çünki biz bunlar haqqında bütün veriliş boyu danışacağıq. Mən bilmək istəyirdim ki, bu Qəzənfər müəllim qeyd elədi ki, panteizmdən gəlir. Panteizmi də izah eləyə bilərdin də, əgər mümkünsə. Yəni ki, insanla Allah arasında rabitədən gəlir. Təbiətdən. Əbdülməhmud bəy, mən istəyirdim bu deyəndə ki, məndə sığar iki cahan, mən bu cahana sığmazam. Gövhər ila məkan mənəm, kövni məkana sığmazam. Belə bizi aparır Allahın yanında da. Yəni bu, yaranışdan sonra xəlq olan insanlar içərisində yox, birbaşa yaradanın yanında olmaq iddiasında idi bunlar. Başa düşürsünüzmü? Və bizim burada müəyyən o araşdırmalar vaxtı səhvimiz də bu incə xırda və böyük fəlsəfi nüansı tutmamağımızdadır. Burada heç bir küfür yoxdur və ona görə də biz o babalarımızın bizi daha yuxarılara qaldırmaq ruhunda tərbiyə olunmuş olsaydıq, mən güməliyəm ki, biz çox qabaq düşərdik. Mən icazı versəyiniz, bir əlavə edəyəm hacının dediyinə. Çox maraqlı bir məqamdır. Məndə sığar iki cihan, mən bu cihana sığmazam. Gövhər la məkan mənəm, kövrü məkanı sığmazam. Nə demək, nəyini nədir? Nəyini Quranda olan cənnətin adlarından biridir. Nəyin cənnətləri? Eyni zamanda nəyini konkret tarixi şəxsdir. Təbii. Orada götürülmə adlardır. Deməkdir ki, cənnət adamıdır. Nəsimin isə yer deməkdir. Yerin məkanı yoxdur. Hər yerdədir, səba yerlidir. Bu baxımdan o deyir ki, mən cəhana sığmıram. Çünki mən hər yerdəyəm və havanı, daha doğrusu küləyin məkanı yoxdur. Bu özünü külək kimi dərk edir. Buyurun, Sənan İbrahimov, Bakı Dövlət Universitetinin dosenti, buyurun. Deməli, sual belə qoyuldu ki, hürufizmi tarixi zərurətdən yaranmışdı, ya elə belə təsadüfən meydana gəlmişdi. İndi gəlin, bunun tarixi zərurətdən nəzər salaq, sonra hürufizmin mahiyyətinə varaq. Məsələ burasındadır ki, 7-ci əsrdən etibarən Azərbaycanda gəlmə tayfalar hökmranlıq eləyirdi. Gəlmə tayfalar isə vəkil dəsmə hökmranlıq eləyir, xalqımızın, yerli xalqların milli mənəviyyatı ərimək təhlükəsi qarşısında qalmışdı. Ona görə də yerli tayfaların hakimiyyətə gəlməsi və dövlətçiliyini qurması üçün bizim ziyalılarımız həmişə müxtəlif təriqətlər, əsərlər meydana gətirirdilər. Hətta o dövrün o təriqətləri bugünkü zamanda siyasi partiyalar rolunu oynayırdı. Onlardan da biri hürufili idi. Hürufiliyə dək bayaq şiə təriqətindən danışdı. Şiə təriqətində İsmaili hərəkatı yaranmışdı, Xürrəmilər hərəkatı yaranmışdı, Əxi hərəkatı geniş yayılmışdı. Sonra Hürufi hərəkatı zəminində Səfəviyyə təriqəti meydana gəldi və Səfəviyyə təriqəti öz fəaliyyətini genişləndirib, axır ki, öz 6 əsrdən sonra öz məqsədinə nail oldu və Səfəvilər hakimiyyətə gəldi. Şah İsmayıl Xətai kimi. O, sonraki dövrdür, amma bəli, indi baxaq görək, sufi yox, müəyyən qədər sizin fikirləriniz aydın oldu, haradan gəlməyinə əlaqədar. Mən bilmək istəyərdim, Hacı Əbdül Fəqir şair, siz necə baxırsınız bu fikirlərə? Yəni, hürufili Azərbaycanda 7. Cəsarətlə deyə bilərik ki, mən bunu istinad eləyirəm Əli Fəhmir Əhmədliyə. Çünki biz Nəsin filmi çəkəndə biz ondan çox biz və sonra da Ziya müəllimə. Yox, mən deyirəm sizə. Və sonradan o stereotiplər formalaşmış o hürufiçilik, sufiçilik maşdabından Nəsimi çıxdı, faktor olaraq Nəsimi özü döyüb bir dünya yaratdı. Nəsimi deyir ki, məndə sıxar ki, cahan da deyir. Lənət olsun bu cahana da deyir. Nə bilim, bahar oldu və üzündən açıldı, üzündən pərdə gülzarın da deyir. Hər halda bu Nəsimi bir şey ola bilməz. Amma mən bir tarixi ədalətsizliyi istəyirəm bugün bir Ərmağan kimi Əli Fəhmi rəhmətin ruhuna şad eləyək və bugün deyəm qoy tamaşaçılar da hamı bilsin. Məşhur onun iki misrası var. Ki bu edam olunan vaxt, dərsi soyulan vaxtı dediyi gözəl bir misra var. Əvvələ reallıq budur ki, heç kəs dərsi soyulanda şiir oxumaz. Bu yalan söhbətdir. Və biz bunun Əli Əlisalam əlin saldı, qəsri şiirin şəhərin qaldırdı kimi lüzumsuz təbliğatdır. Çünki onların elmindən alışsın daha yaxşı olar. Nəsimi əsl həqiqətdə budur. Deyirdi ki, zahidin barmağını kəssən, dönüb haqdan qaçar. Bu, gerçək şairi deyirdi. Miskin ola bilməzdi Nəsimi. Nəsimi zamanın gerçəkliyidir. Nəsimi belə deyir. Gerçək şairi sərpa soyarlar, ağlama sözü deyil, ağlama sözü deyil.
Bu fakti bu artık elm səviyyəsində, hətta biz Nəsrin filmini çəkəndə bunu Ziya Bünyadov rəhmətliyi də, Əli Fəhim rəhmətliyi də təsdiq edədilər. Və niyə görə bugünkü dərsli kitablarında miskin sözü, ağlayar sözü işləndir, mənim başım çıxır. Bu tarix ədalətsizdir. Nəsrinin... Hayır, şeir yazıb. Nəsrinə məhəbbət o qədər böyük olub. Və Nəsrinin dərsini soymuyublar. Tarixi, mən son vaxtlar əldə etdiyimiz Suriyadan əldə etdiyimiz tarixi məlumatlar göstərdi ki və Suriya demək ki Misir əmrinin əmri ilə Nəsiminin başı kəsilib sonra o göstərilib ki bunun qolunu kəsin filan kəsə qara qoyunlara göndərin əyağını kəsin ağ qoyunlara göndərin ancaq ondan əvvəl onu soyurlar. Sonra göndərirlər. Axı əlilik oldu. Bəs bu harmanı azıb başını kəsin, çarmıxa çəkin. Fərman məndədir. Başını kəsin, çarmıxa çəkin. Sonra da belə eləyin, cəmaatə göstərin, üç gün cəmaatə göndərin. Göstərin, sonra göndərin. O dərsin. Biz işləməz. Mən bugün kitabxanada təzəsiz oxumuşam. Mən sizin də divanınızı orada aldım oxum. Bu ərusi dünya kim gəh al giyər, gəh də yaşıl, al ilə naldar səni, olmaya kim aldanasın. Və onun fəlsəfəsində, onun şeirlərində geyinib soyunmaq məsələsi kifayət qədər aktualdır və kifayət qədər təkrarlanan bir məsələdir. Yəni, bu elə boş bir şey deyil. Və mən qəsədə... Bu aktualdır, nə ilə əlaqədərdir? Yəni, geyinib soyunmaq. Bunu yəni, nə üçün, biz deyilmək, bilirsiniz, insan soyunmaq. Həqiqətini... ortaya qoymaq. İnsanın həqiqətini demək ki, sən busan. Yəni, burada paltarı geyinib soyunmaqdan söhbət getirir, mənəviyyatı ishar eləməkdə, mənəviyyatı göstərməkdə. Yox, tədqiqatçılar gözəl danışır. Və mənim dostum Rüstəm müəllimə müdafiə eləyən olmadı. Əslində hürrufilik, Nadir müəllim, mən ona gətirim ki, ağlın, zəkanın nadanlığa, avamlığa qarşı, cəhalətə qarşı mübarizəsidir, hərəkatıdır. Bundan artıq heç nə deyir. Cəhalətə qarşı. Bəli. Deməli, o vaxtı cəhalət hökm sürürdü. Sürürdü. Yəni, nə barədir cəhalət? Axundovun dövründə... Yeniyə qayıtlar, İslam ideologiyası müsəlmançılığa qədər var. Bir dəqiqə icazə verin. Bir başqa bir cəhalətə xasiyyətnamə verdilər ki, cəhalət, yəni, Avropa mədəniyyətindən xəbərsizdir, elmə o qədər üstünlük vermir.